بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحابته أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد محترم مسلمانlar əmincə Allah subhanahu wa taala'dan özümə sonra sizə haqq taqvası ilə qorxmağı nəsihət edirəm çünki taqva insanı Rəbbinə yaxınlaşdıran və onu şeytandan və iblisin vəsvəsələrini uzaqlaşdıran ən böyük amildir. Və təqvanı insanda artıran və təqvadan uzaqlaşdıran ən böyük amillərdən insanın elm tələb etməsidir. Və o elm tələbi ki, hər bir müsəlmana vacibdir ki, onu bilsin. Və bu gün də biz əhkəm hədislərindən ibarət olan Muhammed Abdülhadi Rahimahullahın kitabını götürəcəyik, Muharrar kitabını götürəcəyik inşallah. O kitabı Şeyx İbn Teymiyyə Rahimahullahın tələbələrindən və yaxud dostlarının olub. İndi həyatı haqqında qısa bir məlumat veriləcək. Bu kitabı hədis kitablarından əhkəm hədislərini toplayıb öz kitabına. Həm Kutub-i Sittədən, həm də başqa hədislərdən, kitablardan toplayıb və əhkəmlərə aid hədislər və xüsusilə də əhkəmlərə aid olan hədislərdən hər bir müsəlmanın bilməsi lazım olan, hər bir müsəlmana hətta əzbərdən bilməsi lazım olansa, onun namazı, orucu və gündəlik təbii ki, olan ibadətlər. Və şeyxin tərcümə-i halına qaldıqda isə özün adı Muhammed ibn Əhməd ibn Abdülhədi, adı belədir və hicrətin 705-ci ilində doğulub. Təbii ki, doğumu ilə bağlı bəzi ixtilaflar var. Və İbn Kəthir Rahimallah Bidayə kitabında buyurur ki, onun öz dostu olan Əbu'l-Həsən Əl-Hüseyni və həmçinin də Feydeyli Tədqiqatil-Hafid kitabında buyurur ki, onun doğumunda bəzi ixtilafların olmağına baxmayaraq, ən səhi olan Əbu'l-Həsən Rahimallahın hicrətin 705-ci ilində doğulmasıdır. Və həmçinin də bəzi ixtilaflar doğumu ilə bağlı 704-cü ilə doğulmasına təsadüf eləyir. Çünki bilirsiniz, qardaşlar, əvvəllər xüsusən də bu hicrətin 700-ci ilə, hal-hazırda hicrətlə 1445-ci ildir. Əvvəllər alimlərin bəzilərinin həyatında və qissəsinə baxanda görürsən ki, doğum tarixi ilə bağlı bəzi ixtilaflar olur. Hətta elə məşhur alimlər var ki, hətta doğum tarixi dəqiq belə bilmir. Amma burada olan ixtilaflar basitdir. Bəzi alimlər dediyimiz kimi deyirlər, hicrətin 705-ci ilində, 704-cü ildə və həmçinin 706-cı ilində doğulmasını deyənlər olur. Və səhih olan budur ki, əncün Allah bilir, hicrətin 705-ci ilində Əbu'l-Həsən Rahimahullah dünyaya gəlib. Və onun şeyxlərinə gəldikdə isə, kimlərdən elm almasına gəldikdə isə, bəzi şeyxlər, təbii ki, şeyxlər çox olub Əbu'l-Həsən Rahimahullahın. Amma sadəcə olaraq burada təbii ki, qardaşlar, bəzilərini qeyd edəcəyik, uzanmasın deyə. Və onun şeyxlərindən birincisi İbn Əbdüddaim rahiməhullah olub. O da hicrətin 718-ci ilə vəfat eləyib. Onun şeyxin öz adı isə Əbu Bəkr İbn Zeyd Zeyduddin Əhməd İbn Əbdüddaim olub, rahiməhullah. Və şeyx uzun ömürlü yaşayanlardan olub, 93 yaşında vəfat eləyib. Və həmçinin Əbdülhədi rahiməhullahın şeyxlərindən növbəti isə Şərafüddin Əl-Mut'im rahiməhullah olub. O da hicrətin 719-cu ilində vəfat eləyib. Dediyimiz kimi, hal-hazırda hicrətin 1445-ci ildir. Və onun növbəti şeyxi isə Şərafüddin Əl-Mut'im rahiməhullah hicrətin 719-cu ilində vəfat eləyib. Əsl adı isə İsa ibn Əbdürrəhmən ibn Məali ibn Əhməd Əs-Salihi Əl-Mut'im rahiməhullah olub. Qardaşlar, bu adların çəkilməsində bəlkə sual yarana bilər ki, əgər əhkəm hədislərinin özünə keçəcəksə, onun şeyxlərinin adlarının təfsilatla oxunmasına nə ehtiyac var ki, təbii ki, eşidilsin deyə. Çünki bəzi alimlər var ki, məşhurdur. Məsələn, hamıya desən ki, İbn Teymiyyə rahimehullah kimdir, hamı tanıyacaq. Amma elə alimlər var ki, hətta İbn Teymiyyə rahimehullahın müəllimləri olub, amma məşhur deyil. Elm əhlinin arasında, elm tələbələrinin arasında məşhurdur. Salamlamaqda məqsəd odur ki, hətta az da olsa qulağımız o salihlərdən, o xeyir əhlinin adını eşitmək məqsədi ilə. Və növbəti şeyxlərindənsə Əbdülhədi rahiməhullahın Məcduddin Əl-Hərrani
Hicrətin 729-cu ilində vəfat edib. Əsl adı isə İsmail ibn Muhammed ibn İsmail ibn Farra el-Harrani olub, rahimehullah. Və şeyxin növbəti şeyxlərindən biri isə, ən məşhur olan şeyxlərindənsə və hamının tanıdığı olanlarındansə Şeyxülislam İbn Teymiyyə rahimehullah olub. Şeyxülislam İbn Teymiyyə rahimehullah hicrətin 728-ci ilində vəfat edib. Hicrətin 728-ci ilində. Hal-hazırda hicrətin 1445-ci ildir. İbn Teymiyyə rahimehullah hicrətin 728-ci ilində vəfat edib. Və İbn Teymiyyə rahimehullah adına gəldikdə isə Əhməd ibn Əbdülhəlim ibn Əbdüssəlam ibn Teymiyyə el-Harrani. Və fikir vericisə qardaşlar, el-Harrani həmən zonan yerin adıdır. Və az öncə İbn Teymiyyə rahimehullahdan əvvəl sadlanmış şeyx də həmən qəbilədən, şeyx də həmən qəbilədən olub. Və İbn Teymiyyə haqqında olan arasındakı münasibətlərə biraz toxunmaq istəyirəm. İbn Teymiyyə rahimehullahdan fiqhi dərindən öyrənib. Və əlavə olaraq qardaşlar, fiqh deyildikdə təkcə qəsd olunan fiqh elmi yox. Fiqh sözü mənalarını və fəhm deməkdir. Məsələn, biz dəfələrcə, tələbələr dərslərində dəfələrcə buyururlar ki, dəfələrcə keçirir ki, və sələflər xatırladır ki, sələfin fəhmi, yəni başa düşməsi. Və Əbdülhəd rahimehullahın öz müəllimi olan və həmçinin nəyinki müəllimi öz dostu olan İbn Teymiyyə rahimehullah fiqh elmini, həmçinin də sələfin fəhmini ona öyrətməkdə böyük rol olmuşdur. Və həmən bir dövrlərdə Hicrətin 8-ci əsrində həmən dövrlərdə ümmətin arasında bəzi elm əhli bir-birlərinin adları ilə və elmdəki olan mərtəbələri ilə bir-birlərini sadalayırlar. Və deyərlər ki, həmən dövrlərdən təbii ki, danışılır qardaşlar. Əfqahu əshabı şeyx, yəni İbn Teymiyyə rəhməhullahdan danışılır. İbn Teymiyyə rəhməhullahın ən üstün, ən fəqih dostu kim idi? İbn Müflih rahimehullah olub. Sonra deyərlər ki, hədisi ən güclü biləni kim olub? Soruşardılar. Və İbn Teymiyyə rahimehullahın hədisi ən çox yaxşı bilən tələbələrindənsə İbnül Qayyim rahimehullah olub. İbnül Qayyim rahimehullah həmçində Şəmsuddin İbnül Qayyim rahimehullah İbn Teymiyyə rahimehullahın tələbələrindən olub. Və hər bir kitabın əvvəli, hər bir əhkam kitabının əvvəli dəstəmazla başlayır. Nəyə görə dəstəmazla qarışlar? Və həmən dəstəmazla, yəni ki, suyun hökmləri ilə kitab-ı tahara, təharət kitabı. Çünki ibadətlərin ən birincisi olan namaz suya möhtacdır. Susuz namaz yoxdur. Soruşula bilər, bəs təyəmmüm, bəs torpaq. Torpaq suyu əbəz edəndir, təbii deyildir, bədəldir. Onu suyun olmadığı halda zəruri bir hökmdir. Ona görə hər bir ibadət su ilə başlayır. Və xüsusilə də namaz. Və nə üçün kitabın başlanmağına təharət babı ilə başlanmasına dəlil olaraq və sübut olaraq və mühəddislərin Əbdülhəd rəhməhullah həm də mühəddis olub. Həm fəqih olub, həm də mühəddis olub. Dəlil olaraqsa, çünki namaz olmasa başqa ibadətlərin faydası olmadığı kimi və su da olmasa namaz da yoxdur. Və xüsusilə də dəstəmaz almağa imkanı, şəraiti olduğu halda dəstəmazsız namaz qılan. Yorğunluqdan başqa heç bir şey qazandıra bilməz. Və kitab-ı taharada, qardaşlar, ən birinci hədis Peyğəmbər sallallahu aleyhi səlləmdən soruşulur. Və hədis Əbu Hüreyrə radiyallahu anhudan gəlir. Əbu Hüreyrə radiyallahu anhu buyurur ki, Sələ rəculun Rasulullah sallallahu aleyhi və səlləm. Rəcul, yəni kişi, yəni sahabələrdən biri, Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşdu. İnna narkabul bahr. Biz dənizə çıxacaq. Və nəhmilu ma'ana qalilən minəl mə. Və özümüzlə çox az su götürəcəyik. Çünki əvvəllər gəmilər taxtdan idi, indi ki, müasir deyildi. Hətta içində hər bir şərait olsun. Şərait yox idi. Və sual verən sualın davamında buyurur. Fə in təvadda'na bihə, ətəşnəhu. Əgər biz onunla dəstəmaz alsaq, suz qalacaq. Və burada qısa bir faydanı, hədisə aidiyyəti olmayan qısa bir faydanı xatırlatmaq istəyirəm. Sələflər deyərlər ki, bu hədisdən bir fayda çıxardaraq, Allah Rasulü Muhammed s.ə.v-in sahabələri Allah Rasuluna sual verib soruşanda verdikləri sualı tam verərlər. Və diqqət yetirdinizsə, qardaşlar, özləri ilə az suyu götürməyi
dedilər və onun ardında dedilər ki, əgər o sudan içsək, əgər o suyu dəstəmal üçün istifadə etsək, suz qalarıq. Yəni, sualı tam və kamil verdilər. Hətta Muhammed sallallahu aleyhi və səlləm də onların halına uyğun olaraq düzgün hökm versin. Çünki başqa bir hədisdə, hətta İmam Nəvvi rahimehullah hədisi rəvayət edib. Başqa bir davul şərhində gəlir. Allah Rasulü Muhammed sallallahu aleyhi və səlləm buyurur ki, siz necə sual versəz, o cür də cavab olacaq. Hətta Allah Rasulü bu misalı, bu məsələ özünə qaytarır. Sizdən ola bilər ki, haqsız olan bir kəsin danışıq qabiliyyəti yüce olsun. Və haqlı olanı məğlub eləsin. Haqsız, haqlı olanı məğlub eləsin. Və haqlı olan da natiq olmadığına görə, düzgün danışıq qabiliyyəti olmadığına görə, haqsızın qarşısında dursun. Və ona görə də sahabələr Allah Rasuluna öz hallarını sual verəndə tam sual verədilər ki, onlara Muhammed sallallahu aleyhi ve sellem hallarını yığın, tam bir hökm versin. Və davamında buyurur ki, sahabə buyurur ki, daha doğrusu sahabə Allah Rasulunun bu sözünü, bu sualdan sonra bu sözünü əql eləyir. Fəqalə nəbi sallallahu aleyhi ve sellem, Allah Rasulü isə bu sözdən sonra dedi ki, Huvat tahur ma'uhu el-hillu meytetuhu. Yəni, dəniz təmizdir və içindəki meyt də, yəni içindəki olan yaşayanlar da halaldır, təmizdir. Və fikir verdirsə, qardaşlar, burada Peyğəmbər sallallahu aleyhi ve sellem onun içindəki soruşulan yalnız dəniz idi. Orada dəstəmaz üçün sahabilə soruşmuşdular. Amma Muhammed əsasən burada təkcə dəstəmaz demədi. Allah Resulü dedi ki, huva tahur, yəni dəniz, əl-bəhru, tahur, dəniz təmizdir, mə'uhu, suyu təmizdir, əl-hillu meytətuhu və içindəki olanlar da halaldır. Və necə ki, sahabilər Peyğəmbər sallallahu aleyhi ve sellemin sual verəndə ətraflı, açıq sual verərdilər və Peyğəmbər sallallahu aleyhi və sələmdə onlara cavab verəndə açıq cavab verərdi. Hətta onlara əlavə də açıq suallarının qarşılığında əlavə açıq və cavab və əlavə də bir fayda, hətta onun içindəkilər də halaldır. Nə üçün meyit deyildi qardaşlar burada? Nə üçün meyit deyildi? Çünki hər bir canlının sonu ölümdür. Əgər bir şeyin ölüsü halaldırsa, bəs onun dirisi necə? Çünki biz bir quruda yaşayanların ölüsü halal deyil. Bu da Peyğəmbər sallallahu aleyhi ve sellem fasihliyi idi, yəni natiqliyi idi. Yəni, kiçik bir sözlə böyük bir məsələnin başı salırdı. Bu sözdən sonra Allah Rasulü duzsuzlu və necə deyərlər, sahabilər də tam Allah Rasulü istəyirin başa düşdülər. Əgər bir şeyin ölüsü halaldırsa, demək onun dirisi də halaldır. Necə ki, amma yer üzərində yaşayan dəbbə deyirlər buna, əl-bəhimə. Yəni, yer üzərində yaşayan heyvanların ölüsü haramda axı. Yalnız Allahın adı kəsilmədən yeyilmək istisna olmaqdan. Və bu hədisi İmam Əhməd rahimahullah rəvayət eləyib. Və bu hədisi haqqında bəzi faydalar vurgulamaq istəyirəm, qardaşlar. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurduqda ki, o təmizdir, əvvəl orada qəsd olunan dəstəmaz idi. Yəni, dəstəmaz üçün təmizdir. Əgər bir şey dəstəmaz üçün təmizdir, demək qüsul üçün də təmizdir. Əgər bir şey dəstəmaz və qüsul üçün təmizdirsə, demək, başqa şeylər istifadə etmək üçün təmizdir. Hətta insanın paltarını yumaq və s. Çünki insan nəcasətlə qabıqaşığını, paltarını yuya bilməz. Əgər bir şey, ən əfzal olan bir şeyə bir şey halaldırsa, demək, başqa ondan aşağı olan şeylərə də həmən şey halaldır. Məsələn, su deyildiyi kimi. Əgər dəstəmaz almağa, qüsul almağa təmizdirsə, yararlıdırsa, demək, ondan aşağı, dəstəmazdan və namazdan aşağı olan bütün ibadətlərdə icazəlidir. Və həmsinin ikinci, hədisin ikinci ləfsindən gəldikdə isə əl-hillu meytətuhu, içindəkilərsə halaldır, içində ölənlər hər bir şey halal sözünə gəldikdə isə Peyğəmbər sallallahu aleyhi ve sellem hansısa bir şeyi qısaltmadı. İstisna eləmədi. Pullu balıq, pulsuz balıq. Çünki bəzi firqələr var, deyirlər ki, yalnız pulu olan balıq halaldır, pulsuz balıq haramdır. Hətta bəziləri dəlil gətirirlər, soruşlanda ki, nəyə görə pulsuz balıq? Gülməlidir. Nəyə görə pulsuz balıq haramdır? Deyirlər ki, o dəniz üzərində yaralanır, həmən yerə çiçik də olur, ona görə əti zəhərlənir və s. Yəni, sələfin fəhmindən çıxdıqlarına görə gülməli gülün şeylər ortaya gətirirlər. Və ona görə Peyğəmbər s.ə.v. dənizə nisbət etdikdə heç bir şeyi istisna eləmədi. Sadəcə olaraq sələflər Allah Rasulü Muhammed s.ə.v. bu sözünə izah verərək əlavə nəyi buyurardılar? Zərər verənlər istisna. Zərər verənlər istisna. Və kitab-ı Taharanın, qardaşlar, hədistə şəhləri çox qısa olacaq ki, uzun olmasın deyə. Və kitab-ı Taharanın, taharət kitabının növbət hədisi isə Əbu Sa'id el-Xudri radiyallahu anhudan gəlir. Və belə qardaşlar, qısa olaraq, düz Əbu Hüreyranın vəfat tarixini qeyd eləmərim.
hər bir gələn dərsdə təkrar olacaq. Çünki əhkam hədisləri olduğuna görə bunlar vacibdir hər bir müsəlmanın bilməsi və əzbərləməsi. Çünki əlhamdülillah dərslər qeydə alındığına görə artıq rahatdır. Burada ondan sonra da təkrarlaya bilər. Əbu Hüreyrə rəziyallahu anhu hicrətin 59-cu ilində vəfat edib. Hər bir müsəlmana, hər bir sələfliyə, özün sələfə nisbət edənə vacibdir ki, onların doğum, hətta dünya, doğum tarixi olmasa belə vəfat tarixlərini bilsin. Bu hədis əhlinin sifətindən idi. Əbu Səid əl-Xudri rəziyallahu anhu, bu sahabə də hicrətin 74-cü ilində vəfat edib. Və o buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə deyildi. Ənə təvəddəu min bi'rin buda'atin. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, quyu suyundan və ona bənzər yerlərdə olan saxlanmış sulardan dəstəmaz alınır. Və sonra deyirlər, vahiyyə, o su ki, bi'run yulqa fiyhə əl-haydu və nətətu və lühumul kiləb. Və necə ki, birinci hədisdə xatırlandığı kimi qardaşlar, fikir verin, yenə sahabələr Allah arasından soruşanda o sualı tam soruşardılar ki, tam cavab gəlsin. Deyərlər ki, o su ki, o qalmış, axar olmayan su təbii ki, o su ki, orada qadınlar xəstələndikdə özlərini onunla təmizləyirlər və parçalara atırlar ora. Çünki o da nəcisdir, qadından çıxan nəcisdir. Və həmən o yerdə pis qoxlu ilər olur. Və həm sonra itin ətini atılır. Ölən itlər yəni. Və Peyğəmbər sallallahu buyururlar ki, belə suyla, belə suyun olduğu yerdə dəstəmaz almaq olar yoxsa yox. Və Peyğəmbər sallallahu buyurur ki, innal ma'a tahurun la yunajjisuhu şeyi. Həqiqətən də su təmizdir, onu heç bir şey nəcasət eləməz. Təbii ki, bu hədisin izahı olaraq növbəti hədisə bu hədisə cavabdır. Sadəcə növbəti hədisə keçməmişdən qabaq bir qısa faydanı qeyd etmək istəyirəm qardaşlar. Fikir verdinizsə hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm bir quyu suyundan danışdı. Və quyu suyunu aldığı hədisdə Peyğəmbər sallallahu buyurdu ki, su nəcasət olmur. Axı olur. Axı olur. Necə ki, sələflər deyərlər ki, Allahın kitabında növbəti ayə, əvvəlki ayəni şərh etdiyi kimi və Allah Rəsulü Məhəmməd sallallahu əleyhi və səlləmə gələn hədisləri oxuyanda növbəti hədislərə baxmaq lazımdır. Və bu hədisin ardınca gələn növbəti hədisdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm rəvayət olunur və Allah Rəsulü Məhəmməd sallallahu əleyhi və səlləm buyurur ki, soruşulur ki, quyu suyu nə vaxt təmiz olması haqqında soruşulur. Və Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, əgər iki qüllətə indisə, qüllətə indi 160 litr sudur, qardaşlar. Müasir dövrümüzlə 160 litr su iki qüllətə indi sayılır. İndi təbii ki, hər bir dövrün öz ölçü vaydı o. Bizim hal-hazırda litr, qram və s. Allah arasının vaxtında çoxlu su onunla ölçülürdü. Böyük qab idi. Çoxlu su onunla ölçülürdü. O da 160 litr idi hal-hazırda müasir litrini hesablasaq. Və Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşurlar. Allah Rəsulu buyurur ki, həmən hədisdə əgər iki qüllətəyin varsa su, ləm yəhmilil xəbəs. Və başqa bir rəvayətdə isə ləm yunəccis hu şeyi. Əgər su iki qüllətəyindirsə, ona heç bir xəbis olan bir şey toxunmaz, yəni zərər verməz və həmçində nəcasət olmaz. Diqqət yetirsəz, qardaşlar, Peyğəmbər sallallahu əleyhi və səlləm dənizdə olan, dəniz haqqında soruşulduqda Allah Rəsulu bu söz demədi. Və həmçinin başqa hədislərdə gələcək hədislər təbii ki, axar su haqqında soruşulduqda hansısa bir çəki mizan olmadı. Və bu çəki mizan nə dənizə aidiyyatı yoxdur, nə də hansı axar bir suya. Bu yalnızca quyu suyuna aiddir. Yəni bir yerdə qalmış, hovuzda və s. qalmış suya aiddir. Əgər iki qüllətə indisə, oraya qədər nəcasət tökülübsə, artıq su nəcasət sayılmır. Ondan dəstəmaz və qüsl almaq olar. Əgər dəstəmaz və qüsl almaq olarsa, demək, başqa ibadətlər də səhidir. Və təbii ki, qardaşlar, bu hədislər ümumi başa düşmək lazımdır. Hansısa bir qüllətə və ya 160 litr dedik suya. Hər bir kəs o 160 litrə nəcasət olmur deyə atsa, artıq nəcis olacaq, təbii ki. Və sonra Peyğəmbər s.ə.v-in sözünü sələflər izah edirək, deyərdilər ki, alimlər izah edib, deyərdilər ki, və nə zamana qədər su öz yeni dəyişməlidir. Öz dadını dəyişməlidir. Və öz əlamətin dəyişməlidir. Əgər bu üç şey suda görünmürsə, demək həmən suya hətta nəcis tökülsə də belə, həmən su tahur sayılır. Yəni o sudan ibadətlər üçün istifadə eləmək olar. Və
Diqqət yetirsəz qardaşlar. Sadaladığımız bir neçə hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləmdən sahabelərin soruşduqları və nəql etdikləri və o soruşulanlar ki, və o nəql edilənlər ki, hələ ki, kəsən hədislər hamısı səhih hədislərdir, qardaşlar. Və sələfin əməl etdiyi səhih hədislərdir. Amma bəzi hədislər, bir xırda bir hədis elminat bir fayda toxunmaq istəyirəm, qardaşlar. Amma hədis elminə, qardaşlar, hərdən bəzi zəif hədislər əməl olunur. Baxmayaraq ki, müqabilində səhih hədislər olsa da belə. Nə zaman sələflər səhih hədislər olduğu təqdirdə zəif hədisləri götürərlər və əməl edərlər. Təbii ki, orada şiddəti zəif olmaq şərti ilə. O zəif hədisə əməl olunur ki, və götürülür ki, o həmən zəif hədis nə Allahın kitabına, nə də Muhammed s.ə.v-in sünnətinə müxalif olmasın. Nə Allahın kitabına, nə də Muhammed s.ə.v-in sünnəsinə müxalif olmasın. Təbii ki, əgər kimsə soruşa bilər ki, bəs sələfdən varid olub axı, sələflər deyərlər ki, hökm məsələləri istisna olmaq şərti ilə, yəni halal və haramlar istisna olmaq şərti ilə o hədislər ki, fəzilətlərə dalalət eləyir. O hədislər ki, ibrətli qissələr danışılır, ibrətli qissələrə dalalət eləyir. O hədislərdə sələflər deyərlər ki, təsahəllə rahatlaşdırardıq, hətta zəif hədisləri də götürərik. Sadəcə sual yana bilər. Axı keçdiyimiz hədislər Allahın hüdudlarıdır, halal və haramlardır. Axı biz nəyə görə həmən zəif hədis burada varid oldu və götürüldü? Və çünki az öncə bu hədisdən, sonuncu hədisdən əvvəlki hədis səhih hədis deyil. Peyğəmbər s.ə.v-in soruşulduqda ki, quyu Allah deyir ki, su heç vaxtı nəcis olmur. Onun müqabilində ki, qardaşlar, necə ki, bayaq az öncə dediyim kimi, artıq onda baxılır. Başqa əgər hədislər müxalif olduğu təqdirdə zəif hədisə, artıq o zəif hədis nə olur? Tərk olunur. Və diqqət yetirdinizsə, qardaşlar, sonuncu danışıldığı hədisdə Peyğəmbər s.ə.v orada şərt qoydu axı. Qulletin, yəni 160 litr dediyimiz kimi. Həmən 160 litr suya əgər nəcasət qaçırsa, su artıq nəcis hökmündə olmur. Demək, artıq biz bu hədisdə Peyğəmbər s.ə.v-in izah verdiyinə görə birinci hədisi yox, ikinci hədisi götürəcəyik. Amma əgər şərt olmasaydı, Peyğəmbər s.ə.v əgər qulletin, yəni bu ölçü vahidini mizanı qoymasaydı, o bir hədisdə götürüləcəkdi, sadəcə olaraq halı uyğun tətbiq olunacaqdı. Demək, biz bundan əvvəl hədisi götürmədik, diqqət yetirdilsə. Çünki Peyğəmbər s.ə.v-in rəvayət olunan başqa bir səhih hədis o hədisi neynədir hökmünü? Saldı. Bu qısa bir faydadır, qardaşlar, təbii ki. Bu da hamısı, necə deyərlər, sahabilərdən, tabinlərə, tabinlərdən ta bizə qədər elmin səmərəsidir ki, insan bilməlidir hansı hədis, hansı hökum, nə vaxt götürüləcək, nə vaxt götürülməyəcək. Deyək ki, sələflər deyərlər ki, nə qədər səhihlər var ki, tərk olundu və nə qədər zəiflər var ki, götürüldü. Ona görə insan gələ sələfinə qayıtsın. Hansısa bir məsələ zəif, hansısa bir məsələdə, hansısa bir hökum zəif gəldiyi halda ona deməsin ki, onsuz da bu hədis zəif hədisdir, buna əməl etməməyə dəyər. Və yaxud da özünü hansısa bir məsələdə haqlı göstərmək üçün hansısa bir sələfin əməl etmədiyi bir səhih hədisi gətirib, özünə zülm eləməsin. Çünki bir insan əmrincə özünə, sonra isə ətrafındakilər zülm eləyir. Qardaşlar, bu qədər. Hər dərsimiz qısa olacaq təbii ki. 2-3 hədis götürüləcək, yorğunçuluq olmasın. Və məqsəd odur ki, qısa olmağına dərslərimizin qardaşlar, gələn dərslərdə inşallah soruşulacaq. Çünki bu şeylər hər bir müsəlmanın bilməsi vacib olanlar və xüsusilə də sahabelərin vəfatları. Əzin Allah bilir və subhanəkə Allahım bihəmdik, əşhədu ən lə iləhə illə əntə, əstəğfirukə Allahumma və ətubu iləyk.